Salam. Real TV'de Azərbaycanın əməkdar jurnalisti Professor Etibar Babayevin profilidir. Etibar müəllim, hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm sizin də. Etibar müəllim, başlayaq uşaqlığınızdan. Uşaqlığınızdan, ailənizdən. Atanız Azərbaycanın çox böyük şairlərindən olan Adil Babayevdən. Uşaqlıq dövrünüz nə ilə yadda qalıb? Yəni, Etibar Babayev uşaqlıqdan danışanda nələri daha çox parlaq hesab edir öz həyatında? Mən deməli doğulmuşam 1950-ci ildə. Bu 20-ci əsrin çox belə ziddiyyətli bir əsrin tən ortasıdır. Ailənin ilk evladı olmuşam. Oğlan uşaq doğulub. Və mənim də atam tali ilə gətirib ki, atasız böyüyüb onun atasını ədalətsiz olaraq vaxtında 37-ci il repressiyalar dövrünü bilirsiniz də. O da deməli bizim də ailə orada çox böyük sıxıntılar içində mənim atam böyüyüb. Bu səbəbdən indi o barədə geniş danışmaq istəmirəm. Ona görə bu mən anadan olandan şair atam hələ mənim üzümü görmədən mənə şeirlər yazıb. Mənim simamda yəqin ki, bir həm atasınsız böyüyüb, evlat atası olan atanın sevinci çox böyük idi. Təbii ki, bunları mən hamısını sonra görmüşəm. İnsan dünyaya gəlində bilmir kimdir onun valideynləri. Böyüyəndə valideynlərin başlayır tanımağa. Bax, mən də ağlım kəsən gündən o ailədə ki, böyümüşəm, anamı, atamı tanıdıqca görmüşəm, xoşbaxt olmuşam, Allaha da dua eləmişəm ki, nə yaxşı ki, mən belə bir ailədə anadan olmuşam. Biz elə bir mühitdə böyümüşəm ki, sonradan mənim və bizim 20-ci əsrin ikinci yarısında çox böyük yazıcı, çox böyük bəstəkar, rəssam, elm xadimi kimi olan insanların, bəstəkar kimi tanınan insanların çoxunu mən elə uşaqlıqda bizim atamın yoldaşları kimi o mühitdə böyüdüyüm üçün onları elə uşaqlıqdan əmi demişəm, sonra özüm də böyüyəndə elə yenə də ikilikdə onlardan görüşəndə elə o cür müraciət eləmişəm ki, bu mənim formalaşmağıma da, dünya görüşümə də, əxlaqımə də, estetik bir tərbiyəmə də, yəni çox bir müsbət təsir göstərib. Bəs jurnalist olmağınıza? Elə onun da təsiri var. Mən deməli ki, jurnalist nədir? Bir həyatı dərk edib, o paylaşmaqdır, hisslərini paylaşmaqdır. Baxan, hər baxan görmür. Sən biraz daha çox görməyi bacarmalısan jurnalistsənsə, ədalətli olmalısan. Bəlkə çox şeyi demək mümkün deyilsə deməməlisən, amma dediyin həqiqət olmalıdır. Və inandırmalısan, özün inanmalısan ki, kimisə də inandırasan. Mən əslində sənətşünasam, teatrşünasam, bir başlamışam yazmağa da və 20 il yadırsam. Siz teatrşünasınız? Mənim bəli bir ixtisasım, həm iki ali təhsilim var. Biri politolog, bir də ki teatrşünas. Sənətşünaslıq üzrə müdafiə eləmişəm. Amma mənim 70-ci illərin əvvəllərindən bir resenziyalarım, teatr haqqında məqalələrim, sonradan monografiyalarım çap olunub, dərc olunub, o cür xəttə inkişaf olunub mənim həyatımda. Və 70-ci ildən də televiziya fəaliyyətim başlamışam. Əvvəl deməli, aparıcı kimi gənclər redaksiyasında, Azərbaycan Dövlət Televiziyasında. Sonralar deməli ki, başqa-başqa vəzifələrdə çalışmışam Azərbaycan Dövlət Televiziyasında. 70-ci illər televiziyanı qeyd edirsiniz. Televiziyada qaynar bir mühitdə çalışmışsınız. Amma sonra bu qaynar mühiti tərk eləyib gedirsiniz dövlət aparatına. Mən getmirəm. Yəni orada biraz başqa cürdü məsələlər. Hər halda təklif də olsa, dəvət də eləsələr, yaxud tələb eləsələr o dövrün təbirincə desək, siz o qaynar mühitdən keçirsiniz dövlət aparatına. Bəli. Yəni tez deyildimi getmək? Necə bilirsiniz? Yəni, mən elə bilirdim narahat hiss eləmirdiniz ki? Narahatlığım vardı. Bilirsiniz nə üçün? Gənc jurnalist üçün orada işləmək, efirə çıxmaq daha mənə xoşudur. Amma belə bir təklif gəlmişdi və o təklif sonra belə bir artıq biraz da rəsmiləşdi və televiziyanın da rəhbərliyinin razılığı ilə mən deməli ki, Azərbaycan Komsomolunun Mərkəzi Komitəsində təbliğat və təşviqat şöbəsində işləməyə başladım. Bir müddət sonra da oradan təbliğat və mədəni işlər şöbəsinin, mədəni kütləvi işlər şöbəsinin müdiri oldum. O da çox məsuliyyətli iş idi. Amma yenə də işlər, mənim işlərim o mədəniyyətlə, necə sənətlə, o cümlədən kütləvi informasiya vasitələrlə bağlı idi. Çünki Komsomolun orqanları vardı o zaman. Deməli, Azərbaycan Gəncləri qəzeti, Malazur Azərbaycan qəzeti, Azərbaycan Pioneri, Pioner jurnalı, Göyərçin jurnalı, sonra Gənclik Nəşriyyatı. Bunlarla hamısından sıx işləməkdə də bir təşkilatçılıqla bərabər həm də bir yaradıcılıq
çok ihtiyaç vardı. Böyle bir adama ki iki sahaya hem tanış olsun hem de ki bu sahada bir faydası değsin. Görünür bende de o keyfiyetleri görüp bu vazifeye tayin edilmişler. Ve sonra televizyaya kaydırsınız ve 80'li yıllarda, 80'li yılların sonunda Azerbaycan televizyasına yeni bir nefes ele bir getirirsiniz. 1989-cu ildə. 1989-cu ildə. Yəni, biz o vaxt uşaq idik və Türkiyədən sizin hazırladığınız verilişlərə ailəlikcə hamımız yığılıb baxırdıq axşam saatlarında və sözün əsl mənasında bu əslində bir inqilab idi. Yəni, öz dilimizdə danışan insanlar, elə bilin ki, başqa bir dünyaya biz baxırıq, amma əslində öz dilimizdə danışırlar o dünyada da. Necə oldu ki, 89-cu il əslində artıq Milli Azadlıq Hərəkatının tüyan elədiyi vaxtlar idi, Sovet dövlətinə nifrət var idi, amma Sovet maşında qalmışdı faktiki. Belə bir vaxtda dövlət televiziyasında Etibar Babayev Türkiyədən veriliş hazırlayır. Türkiyəni görmək hər kəs üçün maraqlı idi. Mənim üçün iki qat maraqlı idi, çünki bizim ailəyə də, məsələn, atamın yaxın münasibəti vardı Əziz Nesinlə. Bakıda görüşmüşdülər, bizdə onun imzalı kitabları var. Məlik Hüsnü Dağlarca ilə, Məlik Hüsnü Dağlarca da oranın məşhur yazıçılarından biri idi. Nazım Hikmətlə görüşmüşdülər. Yəni, Türkiyəyə maraq, həmən o evimizdəki o kitablardan dediyim, eşitdiyimiz söhbətlərdən, Rəşid Beybutov gedirdi, gəlirdi, oradan mahnıların gətirirdi, konsertlərini radioda eşidirdi. Yəni, Niyazı gedirdi, bizim yazıçıların bəziləri gedirdi, Mehdi Hüseyin gedib gəlmişdi. Bir ay bir gün Türkiyədə bir xatirələr, Elçin Əfəndiyevin xatirələri çıxırdı Türkiyə ilə bağlı. Bunları biz hamısını oxuyurduq. Həmişə də gedəndə maraq vardı. O 1985-ci ildəki səfərimdə də ki, öz əlaqələrim yaranmışdı. Və mən o 1989-cu ildə birinci dəfə o verilişlərə başlayanda, televiziyada olanda, bax bu əlaqələrə, bu təcrübəyə deməli, əsaslanaraq, TRT-nin genel müdürü o zaman Kərim Aydın Erdem vardı. Ankara'da mən onunla görüşdüm. Televiziya haqqında, ya Türk televiziyası haqqında böyük bir veriliş hazırladım. Bir saat yarımlıq. Və bu Azərbaycan televiziyasından yayınlandı. Aha. Çox da maraqlı idi. Amma o televiziyada mən o verilişi hazırlayanda Barış Manço ilə tanışdığım doğru da oldu. Çünki studiyaların birində o veriliş hazırlayırdı. Digər verilişlərin hansı ki çox maraqlı idi. Məsələn, gün başlayır proqramı vardı, axşama doğru proqramı vardı. Gün ərzində olan bir çox proqramların o yayınında da, canlı yayında da necə hazırlanır, necə bu tamaşaçı toplayır, o barədə çox maraqlı və çox həcmləri də böyük bir saat yarımlıq veriliş hazırladıq və bu 1990-cı ildə, özdə çox qəribə bir gündə, yəni o, deməli, 7 noyabr günündə. Sovet İttifaqının müqəddəs günü deyirdi. Bəli, bəli, o zaman 7 noyabr, deməli, böyük oktyabr sosialist inqilabının günü kimi qeyd olunurdu. Amma xəbərlərdən sonra indiki dilinəcə prime time-da, yəni 20:30-da saat yarımlıq o veriliş getdi. Və Azərbaycan tamaşaçısı Türkiyə televiziyasından, Türkiyə televiziyası necə açılır proqrama, o da açılırdı İstiqlal marşı ilə, Atatürk'ün anıq təbliğ ilə. O material hamısı verilmişdi. Bəli, mən onu TRT-də həmən o zamanki rəhbərinin də yaxından köməkliyi ilə, sonra biz mən o ASTV-də də sədr müavini işləyən vaxtlarda onu Bakıya da dəvət elədik, o zaman deməli, Erşad müəllim, Erşad Quliyev rəhbəri şirkətin görüşdülər və TRT ilə ilk münasibətlər rəsmi o vaxtdan başladı. Və sizin Etibar müəllim, çoxlu sayda müsahibələriniz olub. Turqut Ozanlı, Süleyman Dəmirəllə. Yəni, mən deyərdim ki, bu əslində Azərbaycan jurnalistikasında ilk idi. Yəni, Türkiyənin tanınmış simaları ilə Azərbaycan jurnalisti, Sovet dövlətindən çıxan bir jurnalist. Bəli. Müsahibə eləyir. Əslində, yasaqlar idi, yəni qadağaların olduğu bir dövr idi. Maraqlıdır bu müsahibələr. Bu müsahibələrin bir tarixçəsi, xronologiyasından, hələ da bu insanlarla sizin şəxsi münasibətləriniz yaranır, istər-istəməz. Bilirsiniz, mən ümumiyyətlə, deməli ki, ilk o adı verişini baxıb deyirsiniz. Adı necə idi? Sözlü Nəğməli İstanbul. Sözlü Nəğməli İstanbul, bəli. Çünki onun başqa adı da ola bilməzdi. Çünki söz nəğmə deyəndə o vaxt elə senzura vardı, bir şeylər vardı. Söz nəğməli, söz nəğməli. Və nəzərə Allah göz istəyirəm, həmin vaxtı bu kabil televiziyalar, nə bilim, Türkiyə kanalları yox idi. Hətta TRT belə yayınlanmadı. O da 92-ci ilin. Hər kəs elə bir az gözlüklə gözləyirdi. Çox böyük ac gözlüklə. Verilişi. Çox böyük ac gözlüklə. Çünki özü də biz də o vaxt o adamları təqdim edirdik ki, o adamlar Türkiyə mədəniyyət tarixinə, ifaçılıq mədəniyyətinə də və ümumiyyətlə şəxsiyyət olaraq qiymətlidir. Yani, amma burada tək siz deyən kimi, tək burada mahnıda, yaxud da ki rəqsdə, yaxud da ki başqa sənətin növlərində fərqlənənlərdən başqa Türkiyənin tarixi vardı. O İstiqlal Savaşından tutmuş, yəni bütün o tarixi filmlərində vardı, onlar da
televizyada o zaman mənim verilişlerimdə göstərilirdi. Tarixi şəxsiyyətlərlə siz deyirsiniz, Turgut Özal, Süleyman Demirel və Arpaslan Türkeş, Məsud Yılmaz, bunlar verib davam edilməyolar siyahını. Eyni zamanda iş adamlarıyla. Çünki Azərbaycanın o vaxt iqtisadiyyatı o illərdə, bilirsiniz necə idi, ehtiyac var idi ki, bir təcrübəyə. Mesela Saqıb Sabancı'nın danışığı var ki, orada elə danışır ki, necə oldu Sabancı ailəsi Türkiyədə? Ən güclü bir simalardan birini oldu, amma iqtisadiyyatının qalxınmasında Türk dövlətinin, onların xüsusi xidməti olan, bunlardan o cür iş adamlarına, turizmin inkişafı ilə, turizm Türkiyədə necə inkişaf edir, nələrin hesabına, dövlət hansı sahəyə diqqət ayıranda, hansı şərtlər yaradıb insanlar üçün bu sahədə. Bunların hamısını araşdırıb və o verilişlərdə göstərirdik. O adamlarla görüşürdük, danışırdık. Yani bu bir günün işi değildi. Bu Azerbaycan televizyasında 10 ildən çox yayınlanan bir proqram idi. Sizin bir fotonuz var Turgut Özal'ın. Sən filanmıramsə Bağda ya haradasa. Bax o fotonun tarixçəsindən danışardınız. 92-ci ildə mən onunla görüşəndə. Demək ki, müstəqil Azerbaycanın bir illiyi de tamam olmamışdı. Bu, səhv filanmıramsə, iyun ayıydı 91-ci ilin. Turgut Özal isə Amerika'da ciddi bir cərrahiyyə əməliyyatından çıxmışdı, gəlmişdi və Marmaris'te bir okluq köyü var, o prezidentə aid olan bir yerdi. Orada dincəlirdi. Heç bir jurnalistlə görüşmürdü, heç bir müsahibə də vermirdi. Orada vardı Səmra xanım, onun nəvələri və belə bir ailə şəraitində sağlamlığı bərpa olunurdu. Belə bir vaxtda mən deməli ki, onun oğlu Əhməd Özal'la yaxşı münasibətimiz vardı. Ondan rica etdim. O da atasıyla danışdı ki, Bakıdan bizim dostumuz, tanınmış jurnalist Etibar Babayev gəlib, çox istəyir ki, sizlə görüşdüm, bir müsahibə alsın. Dedi, bu, dedi elə mümkünsə, elə dedim, elə orada da. Yəni, bunu makamında, yaxud rəsmi tədbirdə kimsə görüb onu danışmaq imkanı olan adamlar ola bilər. Amma bir istirahat etdiyi bir görüşədə, bir daha sərbəst şəraitdə görüşmək və danışmaq mənim üçün belə bir müsahibə baxımından mənə də maraqlı idi. Bu da bu şərtləri qəbul edilər, mən uçdum ora. 90-cı illərin belə deyək, əvvəllərində daha bir tapıntınız Barış Manço oldu. Yəni o məşhur onun Türkiyədə apardığı 7-dən 77-yə səhifləmirəmsə şousu çox maraqla qarşılanırdı elə Azərbaycanda da və o şounu Azərbaycana gətirdi, yəni onun aparıcı simasını. Hətta Barış Manço Heydər Əliyevdən də müsahibə aldı. Bəli. Yəni tamam fərqli yaş kateqoriyalarda deyək. Bu haqda danışaq gəlin. 88-ci ildə o başlayanda bu işləri TRT-də elə bir layihə o qədər geniş populyar oldu ki, bu bir 150-dən çox ölkəyə sonra səfər eləmişdi. Hər həftə bir ölkədən o verişlər gedirdi. Belə bir adamla mənim ilk tanışdığım TRT-dən başlamışdı. Bəli. Amma bu tanışdıq yavaş-yavaş sonra biz İstanbulda görüşdük, onun evində oldum. Yəni dəfələrlə aramızda çox səmimi münasibət yaranmışdı və bu Azərbaycan üçün tanış olun, Barış Manço adlı bir proqram hazırladım mən. Burada o da bir böyük həcmdə proqramıdı. Barışın kim olduğunu, hardan gəlib, hara getdiyini mən anlattım. Və bu proqramı Barış baxanda çox xoşuna gəldi. Dedi, mən bu qədər belə tam belə geniş və anlamlı, anladan bir proqram olmadı. Tək tərcüməyə hal deyildi. Barış'ın içini açmışdıq. Məsələn, mən deyirəm, orada Barış deyir, şarkı söylüyor, ona görə yox ki, boğazında səsi var. Ona görə ki, ürəyində sözü var. Barış'ın sözü var. Barış'ın mahnılarını dinləsəz, öyle belə mətin deyir ki, yaxud da ki, musiqiyə yazılan mətin deyir. Bəli, bütün onun mahnılarında bir fəlsəfə var. Fəlsəfə var. Onu yan-yana qoysanız, elə bir universitetdir. Yəni, qulaq asın, orada çox suallara cavab tapmaq olar. Və bunu da Barış'dan yaxşı ifa edən olmur. Qismət 92-ci ilə idi. İlk gəlişi o vaxt oldu. 4 proqram çəkildi və İlk dəfə Azərbaycan haqqında bu qədər geniş, yadımda bu qədər da fərqli. Ateşgahda səhv eləmirəmsə. Çox yerdə oldu, içəri şəhər, amma başladıq biz hardan Şəhidlər Xiyabanı. Bəli, bəli. Bax, və 4 bazar günü may ayında 1992-ci ildə TRT vasitəsilə o çox geniş bir auditoriyaya Azərbaycan həqiqətləri, o informasiya blokadası olan vaxtlarda Barışın təqdimatında bunlar oldu ilk dəfə. 96-cı ildə bu Noruz şənliklərini çəkəndə TRT üçün ayrıca bir proqram şəklində bizim Ulu Öndər Heydər Əliyevdə bilirsiniz ki, o tədbirlərdə iştirak edirdi. Bəli, mütəmadi iştirak edirdi. O da gələ bir çiskinli bir gün hava idi. Bu həmən o gündə o da gələndə mən onu təqdim elədim.
Barış Manço ile tanış oldular. Dedi, ben onu tanıyorum sizi, mahnılarınızı dinlemişim, çok da beğenirim. Söhbet belə alındı ki, Barış müraciət edildi, Ulu Öndərək çok istərdik ki, sizden bir ayrıca görüşək, bir ayaqüstü yok, bir arxain şəraitdə sizden de bir müsahibə almaq istəyərdim, bu şərəfə nail olmaq istəyərdim. Cənab Prezident dedi ki, yaxşı, mən gələrəm, sizə xəbər eləyərim. Sonra bir müddət o razılığını verəndən sonra təşkilatı məsələləri də həll olundu, ki, gün müəyyən olundu, vaxt müəyyən olundu. Və biz çox istəyirdik ki, bu rəsmi olmasın, yenə o belə bir qeyri-rəsmi şəraitdə. Bu qeyri-rəsmi də həqiqətən də bir bazar günü bu görüş oldu. Deməli, cənab prezidentlə və onun ailə üzvləri ilə zaman nəvələri, Sevil xanım da o görüşdə iştirak elədilər. Belə bir ortamda çox maraqlı bir söhbət alındı. Və bu, cənab prezidentin də xoşuna gəldi. Nə üçün, əgər deyərsiniz, o da ona bir çox səbəbədən, amma bir səbəb də başlıca səbəb bu idi ki, Heydər Əliyevdən çox dünyanın bütün aparıcı, kütləvi informasiya vasitələri görüşürdü və müsahibə alırdı. Amma bu müsahibələrin hamısı əsasən bağlı olurdu siyasətlə. Və amma bu qeyri-rəsmi idi. İlk dəfə, yox, qeyri-rəsmi söhbət deyil. Qeyri-rəsmi müsahibələrdə olurdu. Amma ki, hamısı gəlirdi siyasətin başında. Amma ilk dəfə söhbət quruldu siyasətin başında yox. Ailə babası kimi deməli, bunu Barış Manço Türk dünyasına, tamaşaçılarına təqdim eləmək istəyirdi. Çünki ailə cəmiyyətin özəyidir. Və bu xüsusiyyət cənab prezidentin də diqqətini çəkdi. O elə müsahibədə də, o verilişdə də, o da yenə yayınlanır o sosial şəbəkələrdə bugündə. O da deyir ki, mən də sizə təşəkkür edirəm. Çünki siz məni ilk dəfə ailə ortamında görüşdünüz mənlə, ailə ilə bağlı belə bir... Çünki mənim üçün ailə müqəddəsdir, ailə cəmiyyətin həqiqətən özəyidir. Bax, belə bu çox maraqlı bir müsahibə olmuşdu, çox məzmunlu idi. Türk televiziyasında bunu bir neçə dəfə göstəriblər, Azərbaycanda da bunu bir neçə dəfə göstəriblər, indi də sosial şəbəkələrdə var. Televiziyacı fəaliyyətinizlə yanaşı, həm də sizin bir quruculuq, yəni belə deyə bilmirəm, bəlkə biznes sahəsi idi, ya ümumiyyətlə sadəcə marağınızdan yarandı ki, peşəkar magnetofon kasetlərinin istehsalına da məşğul olmuşsunuz. Mən Azərbaycan müğənnilərinin, bəstəkarlarının albomlarının istehsalı ilə, yəni ki, bunların, məsələn, ifaçıların mahnıları bu, və yaxud da ki, bəstəkarların yazdığı əsərlər. Hər halda istehsalat demək olar buna da. Buna da demək olar. Bu kasetlər də Azərbaycanda qabaq Sovet hökumətinin vaxtında, Azərbaycanda bir Bakıda da kaset fabrika vardı. O da fəaliyyətini durdurmuşdu. Və plastinka deyilən bir vallar vardı. Onları da heç kəs istehsal eləmirdi. Təsəvvür edin ki, məsələn, Rəşid Beybutov kimi insanın yubileyi gəlirdi, bir dənə nə plastinka vardı, nə kaset vardı, heç nə yox idi. Və yenə də burada bunun təşəbbüsüyarı da Ulu Öndər Heydər Əliyev olub. Bir dəfə o dedi ki, bəs sənin bu qədər dost, əlaqələrin var Türkiyədə, dostların var, niyə bu işlərlə məşğul olmaq lazımdır ki, bizim də Azərbaycan müğənnilərinin, ifaçılarının, deməli ki, sənətkarların albomları olsun. Aha. Və bu iş buradan başladı. Və bu, mən də dəvət elədim o sahədə ən o zaman üçün çox güclü bir dövlət tək Türkiyədə deyil, yəni ümumiyyətlə dünya səviyyəsində bu işlərlə peşəkarcasına məşğul olan bir şirkətin rəhbərləri də gəldi, görüşdülər, cənab prezidentlə də görüşdülər və biz kimlərin, məsələn, Rəşid Beybutovun, Qara Qarayevin, Fikrət Əmirovun, Rauf Hacıyevin yəni əsərlərini, İndi bizim o tərəfdə sizin bugün tanıdığınız ən populyar oxuyanlar kimlər varsa, onların disklərini istehsal etdi. Özünüzün televiziya fəaliyyətini nə zaman tənqid eləmişsiniz? Hansı bir fəal işdə, hansı bir prosesdə olubmu ki, məsələn, indi kifayət qədər peşəkar təcrübəniz var. Amma özünüz özünüzü kifayət qədər tənqid eləməyi bacarmışsınız televiziya fəaliyyətinizdə. Bilirsiniz, mən həmişə özüm-özümə baxanda, elə özüm-özümü tənqid eləmişəm. Yəni, öz o öz yerində. Biz, amma, yəni, insan o vaxt batır ki, onda bir razılıq hissiyə, özünə vurğunluq hissiyə yaranır. O gün onun axırıdır. Yaradıcı insan gərək hər zaman yəni, özünü inkar eləməsin. Ha. Özünün xoşuna gələnini qoy tamaşaçı görsün. O qiymətləndirsin. Və o da hiss eləyəcək o tamaşaçı sevgisini, tamaşaçı rəğbətini. Amma tamaşaçının da görmədiyi özündə elə bir xüsusiyyətlər var ki, ekran onu gizlədə bilmirsən. Ekranda onu gizlətmək olmur. Çox yaxındır məsafə. Duyursan. Biz indi danışırıq ikimiz. Amma biz gərək bilək ki, kimə danışırıq.
Ola bilər bizə milyon adam baxacaq. Bəlkə də iki adam baxacaq. Var, hədəf ki. Məsələn, biz yoxsa hamı baxır sözünü mən qəbul eləmirəm. Hamı öz həyatını yaşayır. Biz kimə maraqlıyıqsa, o bizə baxır. Etibar müəllim, təşəkkür edirik belə maraqlı müsahibəyə görə və siz danışdıqca mən inanıram ki, nəinki, mən həm də tamaşaçıların gözlərinin önündə bir epoxa canlandı. Yəni, bu epoxada Azərbaycan Sovet dövrünün dəmir pərdənin götürülməsi, Türkiyə, yəni faktiki olaraq siz bizə bir dövrü anlatdınız. Yəni Etibar Babayevin tərcümə halından sizin verilişin çərçivəsinə uymaq şərti ilə. Bəli, yəni, dövrü anlatdınız bu qısa vaxt ərzində. Belə maraqlı müsahibəyə görə sizə dərin təşəkkürümüzü bildiririk. Minnətdarıq bir daha. Söhbətimizi istədiyiniz vaxt davam edə bilərik. Təşəkkür edirik. Sağ ol. Real TV-də Azərbaycanın əməkdar jurnalisti, professor Etibar Babayevin profili idi. Salamat qalın.